Stabilləşdirici seçməyə, yəni dəyişməyən mühit şəraitində əlamətin orta göstəricisindən kənara çıxılır. Baxın, qrafikdə də tam olaraq bu göstərilibdir ki, orta göstəricidən kənara çıxmayan canlılar sağ qalacaqlar. Tutaq ki, fırtınadır və fırtına zamanı İngiltərədə qısa qanadlı uzun sərçələr məhv olubdur, amma orta qanadlı sərçələr həyatda qalıbdır. Yəni bu o deməkdir ki, orta bir kriteridən çıxmayıbdır. Və yaxud da ki, boz dovşanın qulaq seyvanın ölçüsü bədən ölçülərindən fərqli olaraq az dəyişir, deməli, düzdürmü? Yəni demək olar ki, bu əlamət sabitdir. İstiliyində tənzimləməsi prosesində iştirak etmiş olacaqlar. Niyə? Çünki dovşanların qulaq seyvanlarında qan kapilyarları işləyir, fəaliyyət göstərir ki, bunun nəticəsində də qısa qulaqlı dovşanlar yayda həddindən artıq istidən, uzun qulaqlı dovşanlar da qışda həddindən artıq soyuqdan məhv olmuş olacaqlar. Və orada məqsəd nədir? Orta qulaqlı dovşanların seçilməsi. Temperaturdan, mövsüm dəyişikliyindən əsas olaraq belə deyək də, orta bizə lazımdır hissə, orta bir təbəqə lazımdır. Stabilləşdirici seçmənin məsəl üçün, digər bir nümunə olaraq nə deyə bilərik? Tutaq ki, canlı qazıntılar milyonlarla il ərzində belə deyək də, yəni reliktlərdir, milyonlarla il ərzində demək olar ki, dəyişməyibdir. Məsəl üçün, Yeni Zelandiyada hatteriyadır, latimeriyadır, çılpaq toxumlu bitkilərdən ginkgodur. Biz bilirik, artıq bunlar nəsli kəsilmək üzərində azdır, düzdürmü? Bunlarda, yəni yaşamasının hal-hazırda növlərin mövcudluğunun əsas səbəbi odur ki, stabilləşdirici seçmə nəticəsində həyat şəraitinə dəyişməyibdilər. Əgər həyat şəraitlərində dəyişmiş olarsa, məhvə doğru getmiş olacaqlar. Digər bir seçməmiz hərəkətverici seçmədir. Hərəkətverici seçmə dedik ki, əsasən Charles Darwin tərəfindən fikir irəli sürülmüşdür ki, sırf hərəkətverici seçmə dedikdə buna Darwin seçməsi deyirik. Bu şəkil, ona görə adını, bu formada alimin adını qeyd eləmişdik ən üstdə. Və bu seçmə nəticəsində hansı ki, ətraf mühitin dəyişkən şəraitində köhnə əlamətlər tədricən dəyişəcəklər, yeni əlamətlər yaranacaqlar ki, bu zaman nə olacaq? Populyasiyada yeni şəraitə uyğunlaşan fərdlər sağ qalmış olacaq və yeni şəraitə uyğunlaşmayanlar isə məhvə doğru gedəcəklər. Hərəkətverici seçməni dedik ki, populyasiyada əvvəl müəyyən olunan əlamətin orta göstəricisindən kənara çıxmalar ola bilər. Amma bu kənara sıxmalar faydalıdır. Yəni, məhvinə gətirib çıxarmır stabilləşdirici seçmədə olduğu kimi. Orta həddən kənara çıxması əksinə xeyirlidir. Və populyasiyada bu cür kənara çıxmalara ən çox heterozigot fərdlərə aiddir bu cür kənara çıxmalar. Və ona görə də hərəkətverici seçmənin də belə deyək də, sırf nəyin xeyrinə dedikdə, deyirik heterozigot əlamətlərin, heterozigotların xeyrinə seçmədir hərəkətverici seçmə. Və məsəl üçün, tutaq ki, toz ağacı qarışcasıdır, kəpənəyidir, yəni gecə kəpənəyi belə deyək. O olan ərazidə sənaye mexanizmi göstərmək olar nümunə olaraq. Məsəl üçün, tutaq ki, həmin ərazidə populyasiyada iki cür kəpənək var. Biri tündür, biri açıq rənglidir. Və sənaye olan ərazidə təbii ki, hava nə olacaq? Çirklənəcək. Açıq rəngli kəpənəklər, hansı ki, gündüz vaxtı yaşadığı ağacların qabığında rast gəlinən şibyələri təqlid eləmiş olacaqlar. Yəni, şibyələr harada bol yayılıbdırsa, o açıq rənglilərdə orada daha çox rast gəlinməlidirlər. Amma tutaq ki, bir sənaye ərazilərindədirsə, sənaye şəhərlərindədirsə, məsəl üçün, nümunə olaraq bizə ən çox bunun haqqında nəyə göstərmişdilər? Manchester ərazilərində populyasiyada tünd rəngli kəpənəklər çox idi. Niyə? Çünki orada havada daha çox kükürt qazı idi, hiss idi. Çünki sənaye olan ərazidə, düzdürmü? Və lazımdır ki, burada böcəklər, yəni toz ağacı qarışcası kəpənəyi, gecə kəpənəyi tünd olmalıdır. Tünd olduğu halda ağac qabığından seçilməyəcək. Və seçilmədiyi halda da nə olacaq? Üzə çıxmır və quşlar tərəfindən yeyilmir. Yəni, burada odur ki, görürsünüz, ağlar və qaralar ayrıldı, orta həddən kənara çıxdılar, orta həddə yaşamadılar. Ona görə deyirik ki, Darwinin seçməsində bu üsul, kənara çıxmalar heterozigot halda xeyirlidir. Hərəkətverici seçməyə məsəl üçün nə deyə bilər? Tutaq ki, xəstəlik törədən bakteriyalarda
həşəratlar da ola bilər. Sıçovul siçanlarda antibiotik ya da ki, kimyəvi zəhərlərə qarşı dözümlülük yaranıb. Bu necədir? Məsəl üçün, tədqiqatlardan öncə bir sıçovullar olan əraziyə baxaq. Bunlara qarşı bir tutaq ki, məsəl üçün zəhər hazırlanıbdır. Onları daha məhv etmək üçün. Və müəyyən zamandan sonra artıq uyğunlaşmalar görürük. İstər bakteriyaların özləri olsun, sıçovullar, sıçanlar olsun. Yəni onlarda gələcək nəslində görürük ki, artıq o preparatlara qarşı həssaslıq azalıbdır. Demək ki, nə olubdur? Həm kimyəvi zəhərlərdə, antibiotiklərdə o populyasiyanın artıq onlara qarşı dözümlülük yaranır ki, gələcək nəsillərdə nə etsin? Özünü qorumuş olsun. Yəni bu cür seçmə xarici mühit şəraiti əhəmiyyətli dərəcədə dəyişən zaman fərqlərin əsas kütləsi şəraitə uyğunlaşa bilməyəndə təsir göstərir. Yox, əgər şəraitə uyğunlaşıbdırsa, təsirini göstərməyəcək. Digər bir seçməmiz parçalayıcı seçmədir. Buna disruptiv seçmədə deyirik ki, burada isə orta əddən kənara çıxan fərqlərin sayı artacaq və bu fərqlər müxtəlif həyat şəraitinə uyğunlaşmış olacaq və nəticədə bir neçə növlər yaranacaq. Kənara çıxan fərqlər də yaşamış olur, yəni ortadakı fərqlər də, orta göstəricilər də yaşamış olurlar. Və əlamət əgər orta göstəricisindən kənara çıxmalara ən çox hansı genotiplərdə rast gəlinir? Homozigot fərqlərdə. Niyə? Məsəl üçün, əgər ki, orta göstəricidən kənara çıxdıq, dedik ki, homozigotlardadır, düzdürmü? Yəni, məsəl üçün necə? Bir ərazidə yaşayan populyasiyanın bir neçə qrupa bölünür ki, buna nə deyirik? Nəyə gətirib çıxardır? Polimorfizmə, yəni populyasiyada bir-birindən müəyyən əlamətə görə fərqlənən formaların yaranmasına görə. Və parçalayıcı seçmə dedik ki, yəni hər bir kənara çıxanlar üçün də, ortada yaşayanlar üçün də önəmlidir. Məsəl üçün, tez çiçəkləyən bitkilər iyunda, yəni biçindən əvvəl, gec çiçəkləyənlər də avqustda, biçindən sonra çiçəkləyirlər, düzdürmü? Yəni bu o deməkdir ki, həm tez çiçəkləyən, həm də gec çiçəkləyən bitkilərdə populyasiyaların bir ərazidə yetişməsinə baxmayaraq, nə ediblər? Bir-birlərindən kəskin surətdə yetişmələrinə görə fərqləniblər. Yəni bunu götürürük əsasən. Eyni bir mühit şəraitində müxtəlif əlamətlərə görə fərqlənən formaların meydana çıxmasını, məsəl üçün, durna balıqlarında da qeyd edə bilərik ki, qida az olan ərazilərdə, sularda, yəni yaşayan balıqlarda qida uğrunda növdaxili mübarizə gedə bilər. Amma böyük balıqlar kiçik balıqları yeyəcək burada, sürətlə də böyüyəcəklər. Və kiçik durna balıqlar da planktonlarla qidalanacaqlar. Görürsünüz, iki eyni növdə, amma bir-birlərinə fərqləndi. Böyüklər kiçiklərlə qidalandı, kiçik durna balıqlar isə əksinə planktonlarla, yəni otlarla, ya da ki, kiçik ölçülü, özlərindən daha kiçik ölçülü cisimlərlə, yəni qidalanacaqlar. Ayrı-ayrı, yəni iki variasiyanın təzahür etməsinə səbəb olmuş olacaq. Ayrı-ayrı fərqlərin, əlamətlərin yaranmasına gətirib çıxardacaq ki, bu da bir fərqimiz oldu. Daha sonra mühitiyyallardan önəmli olan uyğunlaşmalardır. Uyğunlaşmalar nədir? Mühitə uyğunlaşma var və morfoloji uyğunlaşma var. Hansı ki, gələk birinci mühitə uyğunlaşmadan. Bitkilərdə quraqlığa mühit olaraq, bir də soyuğa qarşı uyğunlaşmalar var. Quraqlığa qarşı uyğunlaşanda hansı əlamətlər üzə çıxır? Məsəl üçün, biz az öncə də dedik ki, yarpaqlarda ehtiyat qida olaraq su saxlanılır, düzdürmü? Yəni, yarpaqlar nə olacaq? Ya pulcuğa, ya da ki, tikana çevrilmiş olacaq. Suyu toplayacaqlar öz gövdələrində, ya da ki, yarpaqlarında ki, bunlara sukulent bitkilər deyəcəyik. Və həmçinin yarpaqların üzərində də mumla örtülmüş olacaq ki, özünü müəyyən dərəcədə istidən qorusun. Və ən önəmlisi, quraqlığa qarşı uyğunlaşan əlamətlərdən biri də odur ki, kökləri çox dərinə getsin və yaşama müddətləri az olsun. Bir də var soyuğa qarşı uyğunlaşmalar. Bunlar daha kiçik olurlar, daha balaca olurlar. Kökləri torpağın səthində olur, səthində yerləşir və yaxud da ki, onlarda nə olur? Ən çox digərlərindən fərqli olaraq yaz-yay aylarında ən çox inkişaf edirlər. Və çünki soyuğa qarşı uyğunlaşıbdır, düzdürmü? Soyuğa davamlılığını da artıran əlamətlərdən biri də odur ki, özlərində ən çox şəkər toplayırlar. Quraqlığa davamlılardan fərqli olaraq suyu daha az toplayırlar. Daha sonra tozlaşmasına görə uyğunlaşmalar var bitkilərdə. Öz-özünə tozlanan deyirik, çarpaz tozlanan deyirik. Çarpazlar da təbii ki, necədir? Ya həşəratla tozlanır, ya da küləklə tozlanır. Öz-özünə tozlanan bitkilərdə hansı əlamətləri var idi?
Deyirdik ki, erkəkcikdir, dişicikdir, eyni çiçəkdə yerləşir. Erkəkcik ilə dişicik eyni zamanda yaranır və müəyyən dərəcədə erkəkcik dişicikdən daha yuxarıda olur ki, bu da onu öz-özünə tozlandıra bilsin. Amma çarpaz tozlanmada iki cür idi ki, küləklə, bir də həşəratla var idi. Küləklə çarpazlanan tozlar necə olurdu? Daha görkəmsiz, daha ətirsiz olur, nektarsız olur. Təbii ki, bu həşəratı cəlb etməyə ehtiyacı yoxdur deyədi. Erkəkcikləri uzun saplaqlıdır, çünki tozcuğunu külək savurmalıdır və çiçək qrupları daha sallaq, daha çox belə asan sirkələnən formada olmalıdır ki, tozcuq dənələrdə həmçinin həm yüngül olsun, həm də sayca çox olsun. Amma həşəratla tozlanan çiçəklərdə necə bir uyğunlaşmalar var? Daha gözəl, daha görkəmli, ətirli, qoxulu olurlar, rəngli olurlar və nektarlıqlar da nektarla zəngin olur təbii ki. Və bunlarda çiçək qrupları daha iri olur, daha rəngli olur, həmçinin də tozcuq dənəcikləri daha yapışqan olur ki, bu da həşəratların ayaqlarına və yaxud da ki, yəni bu formada yayılmasına kömək olsun ki, yayılsın. Və morfoloji uyğunlaşma nədir? Morfoloji uyğunlaşma dedikdə hansı ki, məsəl üçün biz burada nəyi götürəcəyik? Morfoloji uyğunlaşmaya aiddir, mühitə uyğun rəngdir, xəbərdar edici rəngdir, maskalanmadır, bir də ikinci növ maskalanmadır. Mühitə uyğun rəng nədir? Baxın, qışda ağ dovşanda qoruyucu rəng verilibdir. Bu nədir? Məsəl üçün, tutaq ki, ağ bir ərazidə, yəni qarla zəngin olan bir ərazidə, soyuq bir ərazidə yaşayır, düzdürmü canlı? Və o ağ rəngdədir. Nə olacaq bu zaman? Mühitə uyğun olacaq. Çünki, məsəl üçün, tutaq ki, daha tünd rəngdə olsaydı, ağ bir ərazidə, qar olan ərazidə nə olacaqdı? Seçiləcəkdi, düzdürmü? İşıqdır, kölgədir, bir-birinə əvəzləməlidir. Amma yox, rəng bölünmüş olarsa nə olacaq? Özünü qoruya bilməyəcək, mühitə uyğunlaşması lazımdır. Yəni, qoruyucu rəng əsas məqsəd odur ki, özlərini həm düşməndən qorusunlar, yaşamaq uğrunda, belə deyək də, mübarizə aparmış olsunlar. Bir də var xəbərdar edici rəng, parabüzəndə göstərilibdir. Yəni, əsas belə deyək, məqsəd odur ki, əslində özlərini mühafizə eləsinlər. Yəni, hansı ki, özlərini daha çox, belə deyək, təhlükəli olduğunu göstərməlidirlər. Tutaq ki, parabüzənin üzərində xalların olması özünün təhlükəli olduğunu göstərir və yaxud da ümumiyyətlə fərqi yoxdur. Daha rəngarəng, daha zolaqlı, daha xallı canlılar görürüksə, bilin ki, bunlar daha zəhərli olurlar. Arılar olsun, ağac qurbağası olsun, var zəhərləri və bunu da öncədən xəbərdar edirlər ki, qorumuş olsunlar özlərini. Həm çaşdırsınlar düşmənlərini, həm də qorxutsunlar. Bir də var maskalanma. Maskalanma odur ki, birinci növ maskalanma var, bir də mimikriya, ikinci növ maskalanma var. Adi maskalanma, yəni birinci növ maskalanma odur ki, canlılar özlərini cansıza bənzətsinlər, düzdürmü? Xarici görünüşcə hər hansı bir əşyaya bənzətsinlər. Bu dağ, daha doğrusu daş, yarpaq, budaq, yəni hər bir şey ola bilər. Məsəl üçün, şəkildə nə göstərilib? Çöpçənin maskalaması, özünü görürsünüz, budağa bənzədir. Dəvə dəlləyidir, həmçinin özünü yarpağa da bənzədə bilər, budağa da bənzədə bilər. Dəniz atıdır, balıqlardan tutaq ki, özünü, yəni, eynən cansız bir əşyaya bənzədir. Amma ikinci növ maskalanma nədir? Buna mimikriya deyirik. Yəni, bunlar da təqlidçilərdir. Özlərini daha çox, yəni zəhərli deyirlər, təhlükəli deyirlər, amma qoruma məqsədi ilə özlərini təhlükəliyə bənzədirlər. Tutaq ki, məsəl üçün, şəkildə adi gicitgən yandırıcı gicitgən verib. Adi gicitgən onun özünün müdafiə məqsədi ilə nə edir? Yandırıcı gicitgana özünü bənzədir. Və yaxud da ki, baxırsın, milçəkdir, amma özünü arıya bənzədir xarici görünüşdə. Yəni, özünü canlıya bənzədərək qoruması sayəsində buna da deyirik ikinci növ mimikriya, maskalanma. Sonra etoloji uyğunlaşma, yəni davranış uyğunlaşması. Baxın, şəkildə də göründüyü kimi termal su mənbəyində qızınan Yapon makakasını görürük. Bu cür uyğunlaşma hansı ki, daha çox sinir sistemi yüksək səviyyədə inkişaf edənlər üçün, edən canlılar üçün keçərlidir. Nə eləyəcək bunlarda? Həm heyvanların ayrı-ayrı fərdləri və ümumilikdə növün sağ qalmasına əsas götürür. Məsəl üçün, anadan gəlmə də ola bilər, qazanılmış etoloji uyğunlaşmalar da ola bilər ki, yəni termal sularda tutaq ki, makaka meymununu görürük ki, yaşayır burada, düzdürmü? Onun yaşaması artıq həm anadan gəlmədir, doğulduğu andan görünüb, həm də irsiyyətə keçmişdir.
Daha sonra fizioloji uyğunlaşma var. Fizioloji uyğunlaşma nədir? Dedik ki, canlının həyat şəraitinə, yaşamasına uyğun olaraq, həyat fəaliyyətinə uyğun olaraq götürülür. Maddələrin mübadiləsini özünü tənzimləmə mexanizmidir. Enerjinin çevrilməsi hesabına da orqanizm özünü nə edir? Qoruyub saxlayır. Məsəl üçün, temperaturun aşağı düşməsi sayəsində nə olacaq? Yarasa verilib şəkildə, yarasalarda maddələrin mübadiləsi zəifləyəcək və nə olur? Qış yuxusuna gedir. Həmçinin bu qış yuxusuna gedən digər canlılar üçün də keçərlidir, soyuqqanlılar üçün də keçərlidir ki, bu şəkildə uyğunlaşaraq özlərini qorumuş olurlar, qoruya bilirlər. Həmçinin onlarda xüsusi olaraq quruluşda nələr görürük? Tük örtüyü ola bilər, dəri örtüyü ola bilər, piy qatı ola bilər ki, bunlar sayəsində daha çox özlərini istilikdə isti saxlayaraq soyuğa qarşı müdafiə etmiş olurlar. Digər bir uyğunlaşmamız biokimyəvi uyğunlaşmadır. Bu necədir? Bu isə orqanizm daxilində hüceyrələrdə olan biokimyəvi proseslər sayəsində yaranır. Tutaq ki, eritrositlərdə hemoqlobin var, düzdürmü? Və bu hemoqlobin hansı ki, bəzi qazları, karbondur, oksigendir, bunları daşıma funksiyasını yerinə yetirirlər. Amma bundan əlavə başqa bir qazları özünə yapışdırma funksiyası olsaydı, daşıma funksiyası olsaydı, bu bir uyğunlaşma ola bilməyəcəkdi. Yəni, belə deyək, oksidləşmə reduksiya reaksiyasında sadəcə iştirak edə bilər. Digər bir maddə olsa nə olacaq? Reaksiyalar pozulub insanın ya da ki, canlıların məhvinə gətirib çıxartmış ola bilər. Bir də uyğunlaşmada nəyi nəzərə alırıq? Uyğunlaşma ümumilikdə deyəndə deyirik ki, hansı ki, orqanizmdə uyğunlaşmalar 2 dənə ardıcıl mərhələdən ibarətdir. Bunu da bu formada göstərək. Birinci mərhələ odur ki, populyasiyanın fərdlərində irsi dəyişkənliklər yaransın. İkinci mərhələ odur ki, müəyyən mühit şəraitinə uyğun olaraq təbii seçmənin təsiri altında irsi dəyişkənlik saxlanılsın, keçsin və ikinci olaraq da qorunub saxlanılsın. Və uyğunlaşmanın nisbi xarakteri nə deməkdir? Uyğunlaşmanın nisbi xarakteri biz deyirik ki, uyğunlaşmalar müəyyən mühit şəraitində təkamül hərəkət verici qüvvələrin təsiri altında yaranır, düzdürmü? Amma şəraitlər dəyişərsə, uyğunlaşan orqanizmlərdə nə olacaq? Az bir şəkildə əhəmiyyət daşıyacaq. Yəni nisbidir. Uyğunlaşmalar nisbidir. Məsəl üçün, yəni tam olaraq uyğunlaşma olmur. Tutaq ki, nə deyə bilərik? Məsəl üçün, gecə kəpənəyi lampanın ətrafında fırlanırlar, düzdürmü? Bütün günü, yəni elektrik lampasının ətrafında dönürlər. Və onlar elektrik lampasının işığını əslində erkək fərdlərin onlara göstərdiyi bir siqnal olaraq qəbul edirlər. Və əgər nə olacaq onda? Sanki onları erkək bilərək üzərinə doğru gedəcəklər, üzərinə doğru uçacaqlar işığın və qanatları yanacaq, məhv olacaqlar. Bu bir nisbi xarakterlikdir. Görürsünüz, artıq tam olaraq uyğunlaşmada bir qeyri-adi bir hadisə gördük. Və yaxud da ki, tutaq ki, məsəl üçün kirpilərdir, manquslardır ki, bunlar zəhərli ilanların zəhərinə qarşı davamlıdırlar. Ondan qidalana bilirlər. Və yaxud da ki, tısbağa özünü hər kəsdən qoruya bilir zirəhinə daxil olaraq. Amma qartaldan qoruya bilmədi bu dəfə. Niyə qoruya bilmədi? Qartal onu qaldıracaq yuxarı və daşın üzərinə, yəni aşağıya doğru atdıqda nə olacaq? Yerə çırpılıb sınacaq. Yəni, hər dəfə bu uyğunlaşma sayəsində özünü müdafiə edə bilməyəcək. Bunu görmüş oluruq ki, buna da nə deyəcəyik? Uyğunlaşmanın nisbi xarakteri. Yəni, bir sözlə desək, kənara çıxmalar olaraq müşahidə etmiş olacağıq burada. Yəni, əsas məqsədimiz bu idi, bu deyiləcək olan uyğunlaşmalardan. Bir də dəyişkənlik. Dəyişkənlik dediyi irsi olur, bir də qeyri-irsi var. İrsi dəyişkənlik nələr idi? Mutasiya dəyişkənliyi ola bilər, gen xromosom genom dəyişkənliyi ola bilər, cinsi somatik dəyişkənliyi ola bilər, kombinativ korelyativ dəyişkənliklər ola bilər. Qeyri-irsiyə modifikasiya deyirik. Orqanizm, yəni sadəcə olaraq fenotipcə dəyişməsidir bu dəyişkənlik və genotipin dəyişməsi ilə əlaqədar heç bir şəkildə olmur və irslə də nəslə ötürülmür ki, bu da qeyri-irsi modifikasiya dəyişkənliyi sayılır. Bir də təkamül hansı ki, biri var Darwindən öncə, yəni Darwinin təkamül təlimi, bir də var Darwindən sonraki təkamül təlimi. Buradakı fərqlərə baxırıq. Darwindən sonraki təkamül təlimi hansı ki, ümumiyyətlə bu populyasiya dalğalarıdır və hansı ki,
Çetverikov tərəfindən elmə gətirilmişdir. Təbii şəraitdə populyasiyada fərdlərin sayı, iqlim dəyişməsi, mövsümi hadisələr, yem bolluğu və yaxud da ki, təbii fəlakətlər, yanğındır, daşqındır və s. ki, bunlar bu səbəblərdən asılı olaraq dəyişir. Populyasiyada fərdlərin sayının dövrü olaraq artıb azalmasına da nə deyəcəyik? Həyat dalğaları deyəcəyik ki, həyat dalğası sayəsində mütləq şəkildə populyasiyalarda fərqliliklər göz önündə olmuş olacaq. Gəldik təkamülə. Təkamül nədir deyirik? Təkamül ümumiyyətlə hansı ki, dedik, çevrilmək evaluation sözündən götürülmüşdür. Çevrilmə deməkdir və Charles Bonnet tərəfindən ilk dəfə olaraq işlədilmişdir. Və təkamül təlimində hansı ki, biz deyəcəyik, az öncə də qeyd etdiyimiz kimi, sadədən mürəkkəbə doğru keçiddir. Populyasiya daxilində yeni növlərin yaranması ilə nəticələnir təkamül prosesi, mikrotəkamül və həyatın şəraitinin dəyişməsi nəticəsində yaranmış olacaqlar. Mikrotəkamüldən dedikdə isə əvvəl yaşamış ilkin növdən yeni növün əmələ gəlməsi prosesi zamanı şərait yaranacaq ki, növ daxilində baş verən təkamül prosesinə mikrotəkamül deyirik və nisbətən qısa bir daha doğrusu dövrü təşkil edir. Qısa bir dövr ərzində baş verir ki, insan tərəfindən mikrotəkamül müşahidə edilə bilir. Makrotəkamül isə müşahidə edilə bilməyəcək və mikrotəkamül prosesi nə edir? Növün yaranması ilə başa çatır. Yəni əsas məqsəd odur ki, yeni növ yaransın mikrotəkamül sayəsində. Və deməli, əlamətlərin bu cür uyğunlaşmasıdır. Yəni, əlamətlərin ayrılması prosesi də var ki, buna divergensiya deyəcəyik. Nəticədə nə olacaq? Yeni növlər yaranacaq ki, buna da biz mikrotəkamül demiş olacağıq. Mikrotəkamüldə növ əmələ gəlmə nədir? Hansı ki, dedik, növ əmələ gəlmə iki cürdür. Biri var coğrafi növ əmələ gəlmə, bir də var ekoloji növ əmələ gəlmə. Ekoloji coğrafi növ əmələ gəlmə iki cür olur. Arealın genişlənməsi, areal hissələrinin parçalanması nəticəsində. Areal hissələrinin parçalanması dedikdə, hansı ki, baxaq, birinci şəkildə gördüyümüz kimi, bir növün arealı müxtəlif amillərin təsiri ilə hissələrə ayrılır, parçalanır. Tutaq ki, inci çiçəyidir, meşə inci çiçəyidir. Meşə inci çiçəyində əvvəllər areal tam şəkildə idi, sonra nə olur? Parçalanır. Nəyin nəticəsində parçalanır? Buzlaqlar nəticəsində ki, buzlaqlar əridikcə sellər, çaylar gəlir və onu iki hissəyə, ayrı-ayrı iki hissəyə ayırmış olacaq. Bir də arealın genişlənməsi var. Bu nədir? Hansı ki, areallar genişlənməsi odur ki, populyasiyaların sayı artsın. Yəni, əsas məqsəd odur ki, nəticədə nə olacaq? İrsi dəyişkənliklər yaranacaq. İrsi dəyişkənliklər yarandıqca da, hansı ki, populyasiyanın sayı artacaq, növlərin fərqlilikləri artacaq. Tutaq ki, məsəl üçün, Uraldan Baykala qədər ərazidə arealı genişləndirilmiş Sibir qaraşamı var, düzdürmü? Və bu, populyasiya irsi dəyişkənlik səbəbindən yaranmışdır. Mutasiyaların meydana gəlməsinə səbəb olmuşdur ki, çərpazlaşdırdıqda yeni gen kombinasiyalar yaranmışdır. Bu zamanda yaranmadan Daur qaraşamı növü yaranır. Yəni, Sibir qaraşamının içərisində şəkildə də gördüyümüz kimi Daur qaraşamı var ki, yeni növdür. Onun əmələ gəlməsi nəticəsində yaranmışdır. Bir də ekoloji növ əmələ gəlmə var. Bir də ona baxaq. Ekoloji növ əmələ gəlmə isə növün populyasiyaları öz arealında qalacaqlar. Amma həyat şəraiti dəyişəcək. Populyasiyanın gen tərkibi dəyişəcək. Coğrafiyası qalır, amma ekologiyası heç bir şəkildə qalmır. Bu proses əslində müəyyən müddət sonra dərinləşəcək ki, nəticədə nə olsun? Bioloji təcrid yaransın. Tutaq ki, qidai ixtisaslaşma ilə arı quşunun 5 növü yaranmışdır. Arı quşular hansılardır? Qayçqadır, qara arı quşu var, iri arı quşu var, bir də abıcadır ki, həmçinin kəkilli arı quşudur ki, burada gördünüz 5 dənə ayrı-ayrı növlər yarandı və bunlar bir-birindən fərqlənəcəklər. Kəkilli arı quşu digərlərindən fərqli olaraq eynəyarpaq ağacların toxumları ilə qidalanacaqlar. Amma yerdə qalanlar, yəni iri arı quşudur, qara arı quşudur, qayçqadır, burada abıcadır ki, bunlar isə daha çox ətlə, yəni daha doğrusu kəşaratla qidalanır ki, bir-birlərindən bu şəkildə ayırmış olacağıq. Mikrotəkamül dediyimiz kimi növ əmələ gəlmə prosesi müasir dövrdə də yaranır və insan tərəfindən də çox rahatlıqla müşahidə oluna bilir.